Kardeşim, hoş geldiniz. Hoş gördük. Sizi Qaynar Qazana uzun müddətli dəvət etmək istəyirdik, amma zaman elə getdi ki, indi həm də real tam, belə deyək də, ölkə siyasətinin gündəmindədir. Bir kısa bir dəyərləndirmə alım, nə baş verir? Ümumiyyən ölkədə, yoxsa realdan mı? Ümumiyyətlə ölkədə. Ölkədə bildiyiniz kimi referendum təyin olundu ilin ortasında. Gözlənilmədən heç kəsin xəbəri olmayıb bu haqda və ipucu da olmayıb. Yəni, normalda referendum anayasanın dəyişilməsi kimi böyük bir işin altına girən hökumət öncədən cəmiyyəti məlumatlandırır. Demokratik ölkələrdə belə olur. Ən azından parlamentin bunun xəbəri olur, parlamentin bundan xəbəri olur, mətbuatın xəbəri olur. Öncədən müzakirələr keçirilir, həm rəsmi, həm qeyri-rəsmi. Burada heç nə olmadı bunlardan. İlin ortasında elan olundu ki, referendum keçiriləcək. Özü də referendumda çıxarılan təklifləri bir xeylisi ölkənin siyasi sisteminin dəyişdirilməsinə səbəb ola biləcək dəyişikliklərdir. Ona görə heç gözlənilməyən bir canlanma baş verməliyidir ki, həbslər başlar. Referendumdan hazırlıqla bağlı və ən azından referendumun kontekstində reala qarşı, xalq cəbhəsinə qarşı, digər təşkilatlara qarşı, mən bildiyimə görə, müsavatın imza toplanmasına əngəllər törədilirdi, nidaçılardan həbs olunanlar oldu. Ona görə bu represiyanın yeni dalğası kimi dəyərləndirilə bilər. Özəlliklə yazda siyasi məhbusların mənəzə olan önəmli şəxslərin bir xeylisi buraxılandan sonra belə bir gözlənti vardı ki, ola bilsin, yumuşalma gedir. İndi siyasi məhbuslardan hələ də həbsdə saxlanılanlar var. Amma hər halda yazda ki, o buraxılma nəticəsində belə bir gözlənti yaranmışdı ki, bu davam edəcək. Amma o nəinki davam etmədi, əksinə yeni siyasi həbslər başladı. Mən bunu belə dəyərləndirirəm ki, siyasi elita çox çətin durumdadır. Ölkədə siyasi elitanın pulla görə biləcəyi işlərin sayı və həcmi sürətlə azalır. Bu neft qiymətlərinin düşməsi nəticəsində görürsünüz ki, manat da demək olar ki, hər gün ucuzlaşır. Bu iqtisadi problemlər heç şübhəsiz ki, arxasınca siyasi problemləri gətirir. Hələ ki, ola bilsin, bütün cəmiyyət bunu hiss etməmiş kimi görünə bilər, amma hakimiyyət, hökumət bunu çox yaxşı hiss edir. Ona görə tələsir. Mən bu konstitusiyada dəyişikliklərini də onunla əlaqələndirirəm. Bu həbsləri də onunla əlaqələndirirəm. Mən hətta gözləyirəm ki, referendumdan sonra 2018-ci ili gözləməyəcəklər, növbədən kənar prezident seçkiləri keçirəcəklər. Çünki parlament seçkiləri də ola bilər mi? Parlament də ola bilər, amma əsas prezidentdir. Çünki dəyişikliklərin arasında prezidentə növbədən kənar prezident seçkiləri təyin etmək səlahiyyəti verilir. 2018-ci ildə durum daha çətin olacaq iqtisadi, sosial. Seçkilər üçün rahat ilə olmayacaq. Ona görə mənim təxminimə görə bu tələskənlik həm də ondan xəbər verir ki, referendumdan dərhal sonra prezident seçkiləri keçirəcək. Bu gündəmi tartışarkən sizə çoxlu suallar gəlir. Amma gündəmlə bağlı müzakirə edərkən bir şeyə fikrinizi soruşun. Çünki dünəndən bu mediada yazılar çizilir. Əli Kərimini həbs edə bilərlər? Valla hər şey ola bilər. Mən heç kəs sığortalı deyil. Məsələn, bizim özümüzə də, bizim icra katibi Natiq Cəfərli həbs olunandan sonra, hətta ondan da əvvəl İlqar Məmmədov sədrimiz həbs olunandan sonra, dostlar, tanışlar, təəssüf keçilər deyilir, ehtiyatlı olun, bəs, məsələn, çalışın, onu eləməyin, bunu eləməyin. O zaman da çox da ciddi qəbul eləmirik bu da, amma indi ümumiyyətcə əhəmiyyət edir. Yəni, ehtiyatlı olmanın
bir mənası idi. Deyilsiz, daha əhəmiyyəti yoxdur. Zaten çünki biz gördüyümüz işlər arasında qanunsuz bir iş yoxdur. İdadımızı nə ilə gəldi əlaqələndirilir? Güya biz Amerikan adamlarıyıq, biz burada Azərbaycanda Suriya variantını həyata keçirmək istəyirik, güya biz nə bu olduqla da inanılmaz damqalar. Cəfəçilərə deyində FETÖ-çü damğası vurulur. Yəni, görünən odur ki, durduğun yerdə, bax, yəni, sən gəlirlər aparılır. Ehtiyatda olmaqdan keç. Yəni, hər halda dostların verdiyi məsləhətlər anlamında o ehtiyata gərək yoxdur. Çünki biz zətən qanuna tabi adamları, ölkənin dinç inkişafını istəyənləri, hakimiyyətin də dinç dəyişməsini istəyənləri. Ona görə bizim elə bir çəkincəyimiz və yaxud qorxacağımız yoxdur. Amma kimi səhvs edə bilərlərmi, mən təbii ki, elə bilərlər. Nə baş verir bu müzakirələrdə də səslənir? Həqiqətən krallıq mı qurulur Azərbaycanda? Yox, mən düşünmürəm. Bu vitse prezident, birinci vitse prezident məsələləri, yəni Milli Məclisdən kənar təyin olunmalar, yəni bu... Hə, onlar əlbəttə ki, əsaslı şübhə doğuran dəyişikliklərdir və legitim deyil. Amma krallıq biraz daha böyük mövzudur. Krallığı qurmaq, cümhuriyyəti qurmaqdan daha çətindir. Çünki dərin tarixə nənə tələb edir. Şəcərlər, sülalələr, bir çox komponentləri var ki, onların heç birisi Azərbaycanın bu coğrafiyasında, yəni Güzey Azərbaycanda bu olmuyor. Yəni biz çeşitli monarxiyaların tərkibində olmuşuq, Osmanlı, yəni Rusiya, İran. Amma bizim öz Bakıda kralımız olmuyor. Yəni bunu qurmaq çox çətindir. Mən bunu sözüləyəm. Amma xanlarımız olur. Xanlar o bəraqəndəlik dövrüdür. Yəni mərkəzi kraliyyət olmuyor. O xanların da hamısının nəslini sovet kəsdi. İndi mən hərdən gülməli gəlir, amma nə bilim, indi Heydər Əliyevin Şah İsmayla bağlayanlar da var, onun nəslindən gələnləri də var. Yəni, ən azından biraz tarixi kontekstdə otuzdurmaq üçün çox, belə deyək də, yararsız bir yanaşmadır. Çünki zadəkənlərin, zadəkən kökləri olanların hamısının nəslini qıran Sovet hökuməti Şah İsmayılın nəslindən olanı NKVD işə götürülə bilməzdir. Yəni, bu Stalin rejimində daha bu qədər ələ salmaq olmaz. Yəni. O da ki, bu yoxdursa, yoxdur. Yəni, bunu qurmaq çox çətindir. Və tarixin özündə belə başqa ölkələrdə krallığın qurulmasını bilən adamlar bilir. Yəni, bu vətəndaş müharibələrindən tutmuş, qan davası, sülalə, içində davalar, saray çevrilişləri. Yəni, bunun içində o qədər xoşa gəlməz proseslər olur ki, yəni, üstəlik xarici dəstək falan. Yəni, krallıq deyil təbii ki. Və burada krallıq qurmaq mümkün olmuş. Bir də ki, bu toplum özü də krallığı qəbul edən deyil. Amma nə qurulur? Bu maraqlı sualdır. Vitse-prezidentlik bu şəkildə təbii ki, Respublikaya yaraşan bir qurum deyil. Legitim olmayacaq bu hər halda. Çünki vitse-prezident olan Respublikalar var təbii ki. İlk ağla gələn Amerikadır. Amma orada vitse-prezident prezidentlə bir yerdə seçilir. Onlara xalq səs verir. Belə deyək də, onlar bir cüt kimi seçilirlər. Vitse-prezidentin daimi işi olur, o senatın başkanıdır. Yalnız prezidentə bir şey olarsa və ya hansısa səbəblərdən səlahiyyətlərini icra edə bilməzsə, o zaman vitse-prezident prezident səlahiyyətlərinin icrasına başlayır. Burada vitse-prezidentin necə bilinmir? Onun daimi işi yoxdur. Onun vitse-prezidentdən əlavə başqa bir görəvi də olmayacaq. Üstəlik, onun səlahiyyəti prezidentin öz səlahiyyətlərindən verilən bir pay kimi olacaq. Burada bir başqa bir legitimsizlik var, çünki prezident öz səlahiyyətlərini xalqdan alır. Yəni, ən azı bizdə seçkilər necə keçilir, onu bilirik, amma ideya olaraq prezidentin səlahiyyətləri xalqdan gəlir. Xalqın qəbul etdiyi konstitusiyada və konkret şəxs olaraq xalqın seçdiyi bir adam onu icra edir. Vitse-prezident xalq tərəfindən seçilməyəcək heç birisi. Və burada maraqlı sual olur ki, xalq tərəfindən verilən səlahiyyəti həmin adam, yəni prezident, xalq tərəfindən seçilməyən adamlara həvalə edəcək. Bu yol verilməzdir.
xalqın verdiyi səlahiyyəti ancaq xalqa qaytarmaq olar. Məsələn, istifa verə bilərsən, və ya odla bir növbədən kənar seçkidirsə. Yəni, hər bir başqa bir formada xalqdan alınan hakimiyyət ancaq xalqa verilə bilər. Xalq səni seçibsə, sən xalqın sənə verdiyi səlahiyyəti bir kimsəyə, bir başqasına verə bilməzsin. Hakimiyyətlər bölgüsü baxımından da bu doğru deyil. Ona görə vitse-prezidentlik heç şübhəsiz ki, bu şəkildə sırf hüquqi baxımından doğru deyil. Amma bunun siyasi səbəbləri nədir? Mən dedim, qısa olaraq, yəqin ki, daha konkret suallar olacaq, amma qısa olaraq mən bunu artıq ölkəmizin girdiyi iqtisadi böhranla əlaqələndirirəm və iqtisadi böhran da bizdə konkret olaraq neft qiymətləri ilə bağlıdır, çünki ölkə başqa heç nə ciddi istehsal etmir və bu neftdən gələn də pul heç şübhəsiz ki, hökumət üçün əlavə bir siyasi resurs gətirirdi. O resurs da tükənir. Ona görə ilk növbədə siyasi elitanın içində o balansı qoruyub saxlamaq üçün bu dəyişikliklərə gedilir. Referendumla bağlı çoxlu suallar var. Həm də bu referendum məsələsi sizi ölkə siyasətinin tam gündəminə oturdu. Ülviyə Ali soruşur ki, real referendumda iştirakdan imtina etdi. İştiraki dırnaqda yazıb. Bəs referendumla bağlı hansı addımları atmağı düşünürlər? Hamımıza məlumdur ki, bu dəyişikliklər keçəcək, hakimiyyət daha da sərtləşəcək. Bu halda yenə geriyə addım atacaqlar. Bu söhbət çox uzandı. Mən nə görürəm? Bizim reala qarşı olan baskılar nəticəsində icra katibi Natiq Cəfərli həbs olundu və onun üçün nəticə açıldı. Daha iki üzvümüz, təşəbbüs qrupunun üzvləri idi, onlar həm də inzibati həbs aldılar. Yəni, başqa baskılar da oldu. Yəni, o kontekstdə biz elan elədik ki, biz referendumun rəsmi prosesindən çıxırıq. Rəsmi prosesdə bildiyiniz o proses, yəni hüquqi sürəc var. Təşəbbüs qrupu yaradılır, o ilkin qeydiyyatdan keçir, sonra imzalar toplanır, sonra yekun qeydiyyatdan keçir, sonra təşviqat zamanı başlayır. İndi televiziyaya buraxılırsa buraxılır, buraxılmırsa buraxılmır. Yəni, bu rəsmi prosesdir. Biz rəsmi prosesə girdik öncədən. Təşəbbüs qrupunu yaratdıq. Onun ilkin qeydiyyatına nail ola bildik. Yəni, o 2000 nəfərlik protokolları verdik. Bizə imza vərəqləri verdilər. Yəni, MSK, təbii ki. Və biz hazırlaşırdıq. Eyni zamanda biz təşviqat üçün də hazırlıqlar görürdük. Sonra heç gözləmədiyimiz bir halda reala qarşı belə baskılar oldu. Biz də düşündük ki, bu kontekstdə bizim rəsmi prosesdə iştirak etməyimiz artıq mənasızdır. Yəni, bu əksinə bizim üçün hətta bir mənəvi borc yaradır. Mənəvi öhdəlik yaradır ki, biz bu rəsmi prosesdən çıxaq. Çünki referenduma görə həbs olunub bizim icra katibimiz. Referenduma bizim daha iki üzvümüz həbs olunmuşdur. Ona görə bizim də fəlsəfəmiz budur, üzvlərimizi təhlükəyə atmamaq eyni zamanda. Ona görə biz düşündük ki, artıq bu tamamilə mənasız bir prosesdir. Çünki biz xoş niyyətlə girdik bu prosesə. Hələ biz bu prosesin özünü içində legitim olmayan gedişatlar işgərlədik. Əgər bu dövlət özü təyin edib bu referendumu, biz iştirak eləmək istəyirik, bizə deyirlər ki, ged imza toplu. Bir vakit vətəndaşlar referendum tələb edir və imza toplurlar. Anlaşılan. Ona görə biz rəsmi prosesə xoş niyyətlə girmişdik. Amma hökumət xoş niyyət göstərmədi. Çox agresiv. Qeyri-adekvat. Yəni siz hökumətdən xoş niyyət mi gördünüz? Biz hökumətdən xoş niyyət gözləmiş. Biz deyirik ki, biz xoş niyyətlə girdik bu prosesə. Tamam mı? Yəni, biz hər halda dediyimiz ki, bizim hər bir işdə qanuni tələbləri hərçənd ki, onların bir xeylisini doğru saymırıq, amma onlara riayət etməyə çalışır. Bu bir kontekstdə reala qarşı olan baskıları görəndə biz deyirik ki, bunun heç bir mənası yoxdur. Amma bu referendumda iştirakdan çəkilmə demək deyil. Referendumda iştirakın qeyri-rəsmi yolları çoxdur. Və realın, əsələn, biz 100 min flyer
bir çap eləmişdik. Onu əlimizdən aldılar qanunsuz olaraq. Biz o işi məhkəməyə verdik. Birinci instansiya iddiamızı təmin eləmədi, indi apellyasiya da iş. Ardınca daha 100 min filaya çap elədik. Orada qanunsuz olaraq əlimizdən aldılar, hətta üzlərimizdə həbs elədilər. Yəni, qanun iş görürük, bizə qarşı qanunsuz reaksiya edilir. Ona görə biz realın referenduma hazırlıqları çox ciddiyik. Və indi biz sadəcə rəsmi prosesdən çıxdıq. Amma qeyri-rəsmi o işləri davam edəcək. Yəni, vətəndaşların məlumatlandırılması, təşviqatın aparılması, yəni, televiziyaya çıxa bilməyəcək. Amma YouTube var, sosial şəbəkələr var, insanlarla görüşlər var. Yəni, real çəkilmir bu işlərdən və referenduma çıxarmış dəyişikliklərə qarşı çıxmağa davam edəcək. Şimdi bir neçə sual var, təxminən eyni mövzuludur. Mən siz sualı oxuyum, siz onlara ümumi cavab verin. Təxminən bəzilərini də veririz. Abdullah Mahmudov soruşur ki, Hazır Qasımlı bildirib ki, real geri çəkilməyib, çünki geri çəkilməyə yerimiz yoxdur. Real boş, mənasız, heç bir anlamı olmayan imza kampaniyasına boş verib. Özü də ta əvvəldən, bugün yox. Onsuz da bu imzaları qəbul etməyəcəkdir, çünki hakimiyyət realı efirə buraxmaq istəmir. Maraqlıdır, əvvəldən boş və mənasız bildikləri bir işə niyə ciddi cəhdlə hazırlaşırdılar? Yəni, bu qədər müddətdə həqiqətən boş və mənasız işlə məşğul olublar, həm də bilə-bilə. Burada Orxan Səlimzadə deyir ki, sizin əvəzimizdən deyir ki, deyəcək bu Azər Qasımının fikridir. Biz bir-birimizin dediyi fikirlərə atvisat deyirik, belə bir şey. Atvisat mən deyirik. Yəni, cavab deyir. Yəni, biraz, neysə. Sonra istəyirsiniz o bir suallar da oxuyun. Türkiyəl Azərtürk deyir ki, sədirləri dəyərli İlqar Bey həbsdədir. Niyə vaxtaşırı? O ayrı sualdır, onu sonra deyirəm. Yəni, onda bunları cavablandırırmış. Deməli, əvvəldən boş bildiyimiz işə niyə girişdik? Biz əvvəldən boş bilmirdik bu işi. Və ona görə deyim ki, biz xoş niyyətlə və ciddi girişmişdik bu işə. Bilirsiniz, cəmiyyətdə bir tək siyasi səhnədə deyil, başqa çevrələrdə də belə çox bilmişlik var. Xeyli adam var ki, sən öncədən deyir ki, onsuz da alınmayacaq, eləmə. Boş şeydir. Və alınmayandan sonra da sən ki, bax, demişdi ya ki, sən də alınmayacaq. Əzərim, görəv deyilən bir şey var. Yəni, ad məcbur edir səni. Əgər sən özü siyasətçi adlandırırsansa, o söz səni çox şeyə məcbur edir. Yəni, sən iştirak etməlisən. Məsələn, adını siyasətçi qoyub iştirakdan çəkilirsənsə, baykot və s. kimi şeylər seçirsənsə, bu siyasət deyil. Bu vətəndaş cəmiyyəti eləyə bilər bunu, bunu jurnalistlər eləyə bilər bunu, bunu tələbələr eləyə bilər. Amma adını siyasətçi qoymuşsansə, deyəcək ki, indi bari vəkil, deyə bilər ki, məhkəmə boş, mənasız bir işdir. Düşünə bilirsinizmi belə bir vəkili? Şahidindir də bizim məhkəmdə havaydı. Müştəri gəlir, deyir, müştəri, o da müştərisinə deyir ki, bizə nə var? Boş. Xeyr yox, deyir, sənin də pulun gedəcək havaydan, mənim də vaxtım gedəcək. Ged ondan sonra hakimdən danış. Var elə dəllal vəkillər, amma özünə hörmət edən vəkil heç vaxt belə deyir. Sən etika var çünki. Bu siyasəti də, indi bizim siyasətlə, təbii ki, insanlar vərdiş eləməyib. Qeyri-etik şeylər çoxdur bizim siyasətlə. Amma biz real olaraq etik davranışa uyğun hərəkət etməyə çalışırıq, ən azından. Ona görə biz bu işləri boş saymırıq və həvəslə girişirik, işimizi ciddi görürük və xoş niyyətlə görürük. Alınmamağın səbəbləri çeşidli ola bilər, o cümlədən bizim öz yanlışlarımız da mümkündür. Mən bunu istəyir, inkar eləmirəm. Amma yəni... Var mı öz yanlışlarımız? Olmamış deyil, hər halda, olmamış deyil. Bu işdə yox, amma ümumiyyətlə deyirəm, yəni, təbii ki, insanı elə şey mi olur, yəni? Səhvsiz bir iş mi olur? Amma ümumilikdə deyəndə, yəni, bu iradı mən qabıl elə bilməm. Çünki hamısınız da bilirdiniz ki, bu boş işdir. Biz bunu boş iş kimi saymırıq. Ya, amma siz elə deyilsiniz, da? Məsələn, yox, geri çəkilmənin bir söz olaraq. Üstünə çox getdilər. Bu da bir başqa depresiyanın nəticəsini sayıram. Bizdə sözlərə çox ilişirlər. Nə var geri çəkilmələr? Ordular geri çəkilir, nə bilim, oyunçular geri çəkilir. Teymur Həsanov soruşur ki, onunla bağlı deyil. 3 nəfərin həbsinə görə referendumdan geri çəkilməklə nə qazandınız? Neçə nəfəri həbsdən xilas etdiniz? Əminsiniz ki, sabah elə sizin özünüzü həbs etməyəcəklər. Yəni, əsas irad burada, məncə, mən belə... Ama bunun axı riyazi əmsalı yoxdur ki, 3 nəfər həbsindən sonra biz geri çəkilməkdən sonra, geri çəkilərək neçə nəfər həbsdən xilas edə bildik. Belə işlərdə riyazi yanaşmaq doğru deyil.
heç birimiz sığortalı deyil. Təbii ki, mən əmin deyiləm ki, mənim özümü həbs edə biləcəm. Elə bilərlər, biz indi bir-bir idarə heyətini dindirirlər. Prokurorluğa çağırırlar. Biz bunu elan eləmirik. O da bir boş işləsin. Rutinadır, amma deyil, çağırırlar, gəlirsən, suallara cavab verirsin. Hər an şahiddən səni təqsirləndən şəxsə çevirə bilərlər. Onu bilirsiniz. Sizi çağırırlar mı? Ha, çağırırlar. Bir-bir hamımızı çağırırlar. Yəni, demək istədiyim onu ki, biraz, yəni, mən demirəm, heç hörmət də demək, anlayışla qarşılamaq lazımdır bu iş. Tamam, biz girişdik bu işə, belə bir sərt reaksiya ilə qarşılaşdıq. Tamam, biz gördük, tamam, bu alınmadı. Geri çəkilirik, ətrafımıza baxırıq, dəyərləndiririk, görək. Bizdə mi səhv oldu, hökumət mi ağlını itirib, daha nələrsə baş verir, biz onu bilmirik, xarici təzyiqlər mi var və s. və daxır. Dəyərləndirmədən sonra toparlanıb başqa bir hərəkətə keçəcək. Yəni, geri çəkilməni təslim kimi yazanlar ən yaxşı halda yanılırlar. Daha başqa variantları demir. Boşa suallar var, amma mən bu fərqli-fərqli məqamlar olduğuna görə oxuyuram. Müfət Əliyev soruşur ki, İlkin müəllim mənim təklifim idi, qəbul etdiyiniz üçün təşəkkür edirəm. Mən Qaynar Qazanda kimi görmək istəyirsiniz. Sual qoyanda sizi də çox adamlar dəvət eləmişdir. Hər ikinizi salamlayıram. Real imza toplanmağının üzvlərinin həbsi ilə dayandırdığını bildirdi. Həbslərin olacağını öncədən hesablamaq olmazdırmı? Əgər hesablanmışdırlarsa, bəs həbslər onları niyə geri adım atmağa vadar etdi? Yoxsa respublikası alternativ hələ anti-respublikasıları yaxşı tanımır? Yenə çox bilmişlik edir. Burada həm də bu, çox bilmişlik, biz, bəlkə sizdən çox gözlənti var, həm də bəlkə bu yo, çox o ola bilər, amma o gözləntini də ifadə qoyur. Bilirsiniz necə deyil? Çünki bu məişətdə də, hər yerdə, təkrar edirəm, öncəki sualı verdiyin cavabı, ətrafınıza baxın, hər zaman, hər yerdə bu cür adam var. Bax, belə, hazır cavab, çox bilmiş. Və sonraki ağılından davranır. Zamanında gəlib sənə məsləhət verməyən, yanında durmayan, imza gəlib verməyən, amma sonra deyək, onsuz da bilirdiniz ki, boş işdir. Biz bunu boş iş saymırdıq, təkrar edirəm. İkincisi, biz həbs olunacağımızı da düşünmürdük. Çünki təkrar edirəm, biz xoş niyyətlə hərəkət edənlərik. Biz bədbin adam deyilik, biz özümüzdən qəhrəman düzəltmirik, biz özümüzü qurbana da çevirmirik. Çünki siyasətdə bu iki davranış modeli kökündən yanlışdır. Siyasətə gərək özünü nə qəhrəmana çevirəsən, nə də qurbana. Və qarşılaşdığın çətinliklərlə ləyaqətlə qarşılayırsan. Tamam, biz açıq deyirəm, biz həbsləri gözləmirik. Biz girişdik, dedik ki, tamam, qanun bir işdir, biz də qanuni hərəkətlər edirik. Fürsətdir, istifadə edirik. Biz gördük ki, hökumət bunu belə qəbul edə bilmir və bizə qarşı olan reaksiyanı gördük. İndi ondan nəticələr çıxarır. Əlbəttə kimsə deyə bilər ki, bunu öncədən də təxmin etmək olardı. Öncədən təxmin edəndə həvəs ölür. Çox şey öncədən də. Deyə bilərsə ki, mən indi küçədən çıxacam, orada da tikinti gedir, başıma daş düşə bilər. Düşə bilər mi? Düşə bilər. Yolda mənim maşını vura bilər. Yəni, bugün siz məni verilişə dəvət elədiniz. Görün, neçə ehtimal düşünülə bilərdi ki, sizin verilişə gəlməmək üçün imtina üçün. Bilirsiniz, hava istidir. Bizim evimizin yanında tikinti gedir, orada təhlükədir, kran düşə bilər. Mən maşını sürürəm, bilmirəm, maşınla nasazdır mı? Yox, çoxdan da yoxlatdırmamışam. Burada piyada keçidi yoxdur, yaxınlıqda, bilmirəm, maşını vura bilər. Neçə, hamısında ağlıbatan ehtimallar ola bilər mi? Ola bilər. Kimsə falçı deyil, kimsə peyğəmbər deyil, kimsə gələcəyə görə bilmir. Heç kəsin dəlində heç bir zamanət yoxdur. Bəlkə mənim sağlığımda elə bir ciddi problem var ki, heç xəbərim yoxdur, ağrımır bədənim filanım, amma birdən ani getdim mən. O qədər olur ki, elə ölüm. İndi bütün bunları hesablamaq üçün gəlir manyak olasan. Amma siyasət də elədir, tamam da bilirsən ki... Amma real ciddi adamların yığışdığı respublikada insanlara ümid verən bir quruluş olduğu üçün, yəni bəlkə... Ona görə bəlkə insanlar həddindən artıq şey gözləyir. Onu mən anlayışla qarşılayıram. Mən bilirəm ki, var elə gözlənti və o gözlənti bizdən asılı olmayaraq artır. Bizim əslində indi əsas problemimiz odur. Bizdən asılı olmayan səbəblərdən reala olan ümidlər və gözləntilər artır. Biz onları idarə etməyə çalışırıq və gözləntiləri endirməyə çalışırıq.
ən azı davranışımızla və sözlərimizlə. Yəni deyirsiniz bizdən qəhrəmanlıq gözləməyin. Elə elə. Yox, nəinki bizdən, ümumiyyətlə seçici vətəndaş siyasətçiyə qəhrəman kimi baxmamalıdır. Siyasət xidmətdir. Siyasətçi də özünü qəhrəmana çevirməməlidir və qurbana da çevirməməlidir. Həbs etdilər. Tamam? Yəni bunu ləyaqətlə qarşılamaq lazımdır. Və bizə gələn iradlardan birisi, mən o suallardan da deyəsən, var idi nəsə, sətir altı mənalardan ki, liderimiz həbsdədir, sıravi üzlərimizi qorumağına girişmişsiniz. Bəli, məsələ də budur. Real son illər ərzində bu 2013-2015 ki, vətəndaş cəmiyyətində baskılar oldu. Onlarla önəmli adamlar həbs olundu. Bu prosesdən real böyüyərək çıxdı. Həm sayı etibarilə, həm ölkədə yayma etibarilə, həm hekayəsi böyüdü, həm özü böyüdü. Yəni, real bu baskılar altından, o liderimizin həbsindən sonra daha da böyüdü, daha da gücləndi. Bəlkə də iqtidarın hesablaması da buydu ki, liderlərini həbs eləyək. Bunlar da indi inteligent adamlardır da. Dağılışaq. Ama biz nəinki dağılışmadıq, əksinə Çin Dilqan Məmmədov çıxsa real tanımayacaq o baxımdan ki, say etibarilə döymüşük. Nadir Cəbərlinin həbsi də o qəbildən, yəni daha çox diqqət cəlb edir reala, daha çox adam reala üzv olmaq istəyir. Daha çox. Və bizim də fəlsəfəmiz odur ki, o bizə gələn üzvləri qorumaq, o çox önəmli. Partiya siyasi təşkilat üzvlərini qorumağa bacarmalıdır. Daha çox adam lider də ona görə həbsdədir. Daha çox adam tuta bilərdilər. Tuta bilərdilər. Yəni, yox, sual belə idi. Yox, mən bu sualdan başqa bir sual verirəm ki, yəni, daha çox mu adam tuta bilərdilər? Dayanmasanız, geri çəkilməsəyiniz? Bilmirəm. Daha çox. Ola da bilərdi, olmaya da bilərdi. Məsələ də budur ki, yəni, biz bunu bilmir, heç kəs də bilmir. Mən sizə inandırım ki, o bizi dindirən müstəntiq də bilmir. O bizi dindirirlər, özləri də bilmirlər niyə, nə üçün dindirirlər. Çünki açıq-aşkar, saxta işdir, ortadakı budur falan yox. Belə söhbət deyilirlər. Və bu çoxdan davam edir. Ən azı realın başına bu 2013-də baş gəldi. İlqan Məmmədin həbsindən sonra. Hətta mən bilən Natiq Cəfərlini də bir neçə dəfə çağırdım. Sadəcə ictimailəşdirdim. Natiq Cəfərlinin indiki o tutulduğu maddələr ki var. Bu ümumi tuta-tutda ki 2013-2015-də oldu. Natiq Cəfərli də o kontekstdə çağırılırdı, dindirilirdi. Biz bunu ictimailəşdirdik. Və sonuçda Natiq Cəfərliyə prokurorluq özü dedi ki, biz sənələ bağlı bu işdə dayandırırıq, bağlayırıq, sənə qarşı atırıq, iqdamları geri götürürük. Vergilər Nazirliyində rəraşı oldu ki, sənin nə qədərsə orada vergi borcu varmış, onun da üstündə bu qədər cərimə gəlibmiş, onu ödə, bitsin bu iş. Nadiq Cəbərli onunla razılaşmadı, məhkəməyə verdi, deyir ki, mən düzgün ödəmişəm. Yəni məhkəmədə, məhkəmə Vergilər Nazirliyinin xeyrinə qərar verdi. Nəticəsi oldu ki, Natiq Cəfərli getdi, o ödədi. O Vergilər Nazirliyinin tələb etdiyi məqdərdə. Ödəndi də. Ödədi, yəni, bağlandı bu iş. Tamam. Ondan sonra Natiq Cəfərli xaricə də buraxdılar. Üzərindən götürüldü o ölkədən çıxma qadağası. Və birdən-birə bağladıqları işlə eyni maddələrə görə Natiq Cəfərli həbs edildi. Ona görə yəni bu deyirəm də yəni bu çox saxta bir işdir. Amma təkrar edirəm, biz çox bilmişlik eləmirik. Biz də çox zaman, axı siz ağıllı adamlarsınız, bilmirdiniz ki, bilmirdik. Yəni, güman bu olmalıdır. Çünki mən bilmirəm, bax, buradan çıxanda nə olacaq? Özü bugün 5-ci gündür çəkmiş, 5-ci günlərdə biz... Həbsdə 5-ci gündür. Yəni, həyatın gözəlliyi də bu. Əgər mən bilsəm ki, mən gördüyüm işin nəticəsi olacaq, nəsə olur. Mən çox güman ki, o işi görməyəm. Təbii ki. İstər yaxşı nəticəsi olsun, istər pis nəticəsi olsun. Həvəs ölür. İnsanda həvəsi yaşadan məlumatsızlıqdır. Biliksizlikdir ya, sözün o yaxşı mənasında. Siyasəti də hərəkətə gətirən odur ki, sən bilmirsən, nə hökumət olaraq deyirsən ki, vəd verirsən seçkilərə ki, biz seçilsək, vergiləri endirəcək, məsələn, demokratik cəmiyyət. Gəldirsən, endirirsən, tam gözlənilməyən nəticələr çıxır, yan təsirlər olur. Mən burada yenə də o suallar
təkrarlar çoxdur, amma fərqli məqamları çatdırması ilə, bu Türkiyə ilə Azərbaycan yenə eyni şeyləri təkrarlayır, amma bir sədrləri dəyərli İlqar bəy həbsdədir. Niyə vaxtaşırı etiraz aksiyalarının anonsunu versələrdir, sonda heç bir səs çıxmayıb? Referendum məsələsində sonda biabır şəkildə hər şeydən vazgeçdilər. Belə çıxır ki, hökumət ən həlləyici anda bir-iki nəfəri həbs edəcək və yalda geri çəkiləcək. Ha, bu sual deyil, bu fikir. Hə, deməli, yenə... Biabırçılıq adlandırdı gördüyümüz işi, yəni bu da onun geri haqqıdır, yəni tamam, yəni Xəyyam, o cür düşünsün. Xəyyam Rəvan da soruşur, deyir, referendumdan niyə imtina etdilər? Əgər həbslərlə bağlıydısa, o zaman bunları əvvəlcədən düşünmüşdülər, düşünərdilər. Yoxsa anlaşma var ki, siz geri çəkilin, biz də onları azadlığa buraxaq. Yəni, burada fərqli məqamlar var. Bilirəm, yox. O sualın birinci hissəsinə cavab verdim, biz bilmirik. Və ümumiyyətcə, bizim həyata baxışımız da budur. Biz çox şey bilmirik. Çox bilmişlik ziyankarlıqdır. Yəni, çox özvə ziyan dəyir bilmirəm, ilk növə. Sən özvü bir çox fürsətlərdən məhrum edirsən, çox bilmişliklə. Ha. Həyatın gözəlliyi də budur, biz çox şey bilmirik. Ona görə biz prosesə bu cür yanaşırıq. Anlaşma var? Anlaşma yoxdur. Yoxdur. Ola da bilməz, çünki təkrar edirəm, o anlaşma prinsip etibarilə mümkün olsaydı İlqar Məmmədovun həbsindən sonra anlaşma baş verərdi. Çünki İlqar Məmmədov azadlanır. İlqar Məmmədov amma nə əfərzəsi imzalayır, nə başqa bir şərt qəbul edir. Oturub orada həbsinin ləyəqətləri. İndi də Natiq Cəfərli, burada sabah başqa bir ilmiş həbsində. Türkiyənin sualında bu İlqar Məmmədovun həbsindən bağlı artılacaq addımları ki, zaman-zaman aksiyalar haqqında danışılıb, sonra nəticə olunur. O haqda nə deyəsiniz? İlqar Məmmədovla bağlı gərəkən işlərin hamısı görülür. Yəni, əgər İlqar Məmmədovla bağlı heç bir iş görülmədiyini düşünürlərsə, bu ən azı məlumatsızlıqdır. Siz baxın, İlqar Məmmədov yeganə adamdır ki, toplam olaraq onunla bağlı görün neçə qərar verilir. Avropa qətnaməsi, Avropa Məhkəməsinin qərarı, Avropa Məhkəməsinin qərarının icrasına nəzarət edən qurum olaraq Nazirlər Komitəsinin 5 aralıq qətnaməsi. Yəni, burada aksiya, təbii ki, İlqar Məmmədov. Bilirsiniz, aksiya, bax, indi mən bu işin bu tərəfini özlərinə qayıtıram. Empirik olaraq aksiyalarla nəyə nail olunub, nəyə nail olunub bugünə qədər? Bu aksiyalarda ən təcrübəli xalq cəbhəsidir. Hə? Nəyə nail olunub? Nəticəsi olub ki, aksiyada iştirak edən gənclər həbs olunub, aparılıb, tutulub, döyülüb. Bu qanunsuzdur, təbii ki, amma bizdə əksinədir, baxın, bizdə onu ya görməzdən gəlirdir, bizdə liderlər həbs olunur. Və bizim fəlsəfəmiz də budur ki, və bunu bəyanatımızda da dedik. Bizim, indi sırafı üzv biraz yaxşı ifadə deyil, yəni idarə heyətində olmayan üzvlər, həbs olunarsa və qanunsuz baskılarla üzləşərsə, onlardan tələb olunan hər cür ifadəni verib çıxsınlar və bütün məsuliyyəti siz real idarə heyətinin üstünə atsınlar və biz də zaten yaranışımızdan bu yana demişik ki, bütün siyasi risklər və bütün siyasi məsuliyyəti ancaq real idarə heyəti daşır. Ona görə biz özümüzü deyil, biz üzvlərimizi qoruyuruq. Tamam, liderimiz həbsdə, cirak yaddımız həbsdə, biz artıq neçənci dəfə də dindirilirik, ola bizim kiminəsə daha da həbs olunacaq bizdən. O bizim məsuliyyətimizdir, bizim riskimizdir. Amma biz özümüzə görə bizə inananları təhlükəyə atmıyoruz. Bir neçə dəfə vurguya deyiriz, diqqətimi çəkdi. Burada da onunla bağlı sual var, verəcəkdir ki, bizdə liderlər həbs olunur. Burada Rüqar Aslanın maraqlı bir sualı var, deyir, Əvəz bəy, qonağımızı salamlayıram. Müxalifətdən mitinglərə AXCP və müsavat azı 3-4 min adam çıxara bilirlər. Hər iki partiyanın sədrləri azadlıqdadır. Amma kütləvilik baxımından onlardan az olan realın sədrini həbs edirlər. Sizcə İlqar Məmmədov hakimiyyətin gözündə digər təşkilat sədrlərindən daha təhlükəlidir? Bu sualı icazənizlə mən cavab verməyim. Yəni cavabım var, amma... Cavabımız varsa... Cavab realı başqa təşkilatlarla müqayisə üzərində qurulacaq. Siz zaten onu dediniz. Çünkü sual onu... Yox. Siz dediniz ki, bizdə liderlər həbs. Bəli, mən dediyimi dedim. Çox İndi dediklərimdən siz nə nəticə çıxarırsınız, o sizin azadlığınızdır. Amma mən öz sözlərimə məsuliyyət daşıyıram və mənim həyata baxışım, bəli, realın da özünü də apardığı siyasət budur ki, real özü ilə bağlı olan fikirləri, vərəkləri başqa təşkilatların üzərinə yönəltmir.
Sual verən artıq sualında bir məna təyin etdi, məcra qoydu ki, sanki cavab verən artıq o məcrada getməlidir. Mən ona görə düşündüm ki, bu biraz etik olmaz. Hə, çünki başqa təşkilatların bizdən daha çox təcrübəsi var və bizdən daha çox baskılarla üzləşib zaman itibarilə. Və bütün bu baskılara baxmayaraq hələ də ayaqdadırlar. Və mən dahasını deyim sizə, AXCP və Müsavat son 20 il ərzində göstərdiyi dayanışma, dirəyişmə olmasaydı, bugün real da olmayacaq. Real sadəcə bir yeni nəsildir, yeni bir gözləntilər dalgasıdır. Amma bunun yaranmasının birbaşa səbəbkarı da olmasa, amma cəmiyyətdə müxalifliyin ölməməsində AXCP-nin və Müsavatın tarixi rolu danılmazdır. Ona görə mən hesab edirəm ki, ola bilsin, real gələcəkdə nəyə nail olacaq, onu bilmirəm. İddiamız hökumət qurmaq dəlbəttə. Amma daha böyük iddiamız var. Tarixdə layiqlə iz bıraxmaq. Ola bilsin, realın tarixi missiyası hökumətə gəlmək yox, özündən sonra daha uğurlu müxalifətə yol açmaq olacaq. Çünki biz özümüzü hamıdan ağıllı və hamıdan yaxşı hesab edirəm. Bu sadəcə güman deyil, bu həm də faktdır. Bu cəmiyyətdə bizdən daha ağıllı adamlar var. Tanıdığım adamlar da deyə bilərəm, sadəcə onlar ictimai adamlar deyil deyə bilərəm. Doğru sayılıram. Bizdən bir çox göstəricilərə görə daha uğurlu və daha yaxşı adamlar var. Öz hesablamalarına görə hələ ki, açıq siyasətə girmirlər. Bu olan işidir. Amma biz nəsil borcu olaraq düşündük ki, bu yaşa gəldik. Oxuduq, öyrəndik, əlaqələrimiz var, təcrübəmiz, bildiyimiz var. Artıq özümüz üçün ad da qazanmışıq. Biraz o adı xərcləyək. Görək, nə edə bilirik toplum üçün, cəmiyyət üçün. Və təkrar edirəm, ola bilsin, realın tarixi missiyası elə olacaq ki, özündən sonra gələn yeni və daha güclü və uğurlu müxalifətə yol açacaq. Və eynən mən AXCP ilə Müsavatın tarixi missiyasına o cür gözlə baxıram. Çünki onlar hər nə elədilərsə, indi özünüz də bilirsiniz ki, bir mənalı qarşılanmır o tarix. Amma hər nə elədilərsə, biz real olaraq öz mövcudluğumuzu onların gördüyü işlə əlaqələndiririk. Onlar bu 20 il ərzində bu mübarizəni aparmasaydılar, real bugün siyasi səhnədə olmayacaq. Belə deyil, varis kimi də. Varis deməzdim, buna sadəcə onlar imkan vermədilər ki, cəmiyyət tam ölsün. Onlar imkan vermədilər ki, bu hakimiyyət tam cəmiyyəti süzdürsün. Ondan bağlı sual var, siz təxminən cavab verdiniz, amma ondan bağlı da suallar var. Mən referendumdan bağlı sualları tutarım. Vəkil Fariz Namazlı deyir ki, blok listində neçə nəfərin adı var? Blok listində. Ha, Facebook? Hə. Referendum dediniz, mən dedim blok, bəlkə o partiyaların bloku. Saymaqşam, yüzlərdir, nə bilim mən. Bilməyəm, niyə sualı cavab verir. Ümumiyyətlə, blok listində bilmirəm, mən onu o qədər də anlamadım. Əhməd Cəlaloğlu soruşur. Yenə də o məsələdir. Reala görə və İlkin Qədirliyə görə referendumda imza toplamaqdan imtina etmək, hakimiyyətin haqsızlığının qarşısından çəkilmək və ya aciz qalmaq kimi qiymətləndirilməyir. Bu yəni, sual verənin dəyərləndirilməsidir, mən onu şərh eləmək üçün mən doğru saymıram. Yəni, əgər o elə düşünürsə, təbii ki, onun elə düşünmək haqqı var. Amma mən sualın qoyuluşuna razı deyim. Yəni, mən özümü və məsləkdaşlarımı tanıdığım üçün bilirəm ki, burada heç bir təslimçilikdən və yaxud barış, mövcud vəziyyətlə barışmaqdan söhbət getmir. Söhbət sadəcə gedişlərin çeşidliyindən gedir. Biz bir gediş elədik, alınmadı. Yəni, geri çəkildik, başqa gediş edəcək. Normal yəni, bu həyat belədir məncə. İdman belədir, müharibə belədir. Manevr, ha, belə deyil. Manevr da deyə bilərsiniz, sadəcə mən indi bunu belə terminoloji üzərinə gətirmək istəmirəm. Sadəcə o irad ki, geri çəkilmək sanki ayıb bir işdir sanki. Və realı qoyaq bir kənara, ümumiyyəm o sualların içində varmı, xarici siyasətlə bağlı suallar, amma əgər fikir versəydiniz, son illər ərzində qlobal dəyişikliklərlə bağlı çox belə sağlam olmayan bir yanaşma var. Amerika İranla barışdı,
dedilər ki, Amerika məcbur oldu, Amerika diz çökdü. Geri çəkildi. Türkiyə Rusiya ilə barışdı, dedilər Erdoğan tüpürdüyünü yaladı. Nə bilim, flak, elə olmaz, belə siyasətə, nə ki siyasətə, heç həyata baxış. Ailə içində belə məcbur olsan, geri çəkilirsən ailədəki mühiti qorumaq üçün. Hə? Hansı ailədə belə bir baskıcı mühiti uzun müddət sürmək olar? Heç bir ailə dağılacaq da keçdir. Ya burada ona görə məcbursan da kompromislərə gedirsən. Özlər olsun ki, siyasi təşkilat. Təşkilatın da içində bu əvvəlki real deyil, onu da biləsiniz. Yəni əvvəlki o bizə həmişə deyirdilər klubdur falan da. Tamam, yəni bunu qarşılıq anlayışla qarşılayıram, çünki yox, indi deyənlər sadəcə o proseslərdən xəbərsizdirlər. Niyə Xədicə İsmayıl son müsahibəsində? Xədicə İsmayıl yaxşı dostumuzdur, amma mən onun dediklərini şərh eləmək istəmirəm. Real klub kimi baxanlar olub çox. İndi də baxanlar da var, amma çünki bizdə ümumiyyətcə siyasi davranış tamam başqa gözləntilər üzərində köklənmişdi. O mübarizlik, natiqlik, nə bilim, mitinglərdə alovlu çıxışlar, sinəni polisin dəyənəyinə qarşı verib həbs olunub qürurla o Pöpəxanın maşınına atılmaq, oradan nə bilim. Yəni, real bu cür davranmadı. Ona görə biraz çaşqınlıq yandı ki, bunlar doğrudan mı siyasətə iddialı edirlər? Yoxsa bunlar bir ekspertlər, ya da klubdurlar, mədəni ağıllı adamlar da hörmətimiz var, amma bunlardan siyasətçə çıxırız. Amma nəticə başqa oldu. Mən deyim, real böyüyə-böyüyə gedir, sayı artır, nüfuzu artır, hekayəsi böyüyür, hətta başqalara biz baxmayaraq. Ona görə real, əvvəlki real deyil, idarə heyətinin artıq üzdə olan adamlar, təbii ki, biz riskləri üzərimizə götürmüşük, məsuliyyəti daşırıq. Ona görə təbii ki, real idarə heyəti öndədir. Amma realın artıq altı yapısı var. Realın bölgə məclisləri var, bölgə təşkilatları var. Onların içində müzakirələr gedir, qərarlar qəbul edir. Aşağıdan baskı var realın idarə heyətinə ki, niyə belə qərar verdiniz və yaxud niyə falan qərarı vermədiniz. Ona görə realın içində artıq idarə heyəti əvvəlki kimi müstəsnə söz sahibi deyil. İdarə heyəti artıq aşağıdakı məclislərlə hesablaşmalı durumdadır. Çünki təkrar edirəm, biz partiya çevrilirik, partiya quruculuğu prosesi gedir, bizim əsas işimiz indi budur. Ona görə realın içində çox ciddi transformasiya var. Onlarla bağlı suallar var, onlarla bağlı suallara gələcəm, amma yenə də burada ən son sualı verdim. Həzi bəy yenə eyni şeyləri təkrar edir, amma burada bir maraqlı məqam var. Deyir, artıq bununla iki dəfədir ki, hökumətin qurduğu saxta qonunluğa getdiniz. Və həmçisində də geri çəkildiniz. Hər halda parlament seçkilərində siz... Ha, o şəxsən mən geri çəkildim, o başqa məsələ, onu realan nəxil yoxdur, o mənim şəxsi. Amma onu da reala bağlayanlar varsa, oluşan. Təbii ki, bağlayanlar varsa, olacaq. Geriyə çəkildi, o zaman da çəkildi, zindir çəkildi. Ha, mən bunu izahını vermişdim.